Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin başçılıq etdiyi nümayəndə heyəti Belarusa rəsmi səfər edib. Milli Elmlər Akademiyasının Prezidenti Akademik Akif Əlizadə də nümayəndə heyətinin tərkibində olub. İki ölkə rəhbərinin təkbətək görüşündən sonra Azərbaycan və Belarus dövlət nümayəndələrinin qatıldığı tədbir keçirilib. Görüşdə elm, yüksək texnologiyalar, maşın qayırma sənayesi və digər sahələrdə əməkdaşlıq məsələləri müzakirə olunub, rəsmi sənədlər imzalanıb. Öncə dövlət başçımız Belarus Respublikası Prezidenti Aleksandr Lukaşenko ilə birgə bəyannamə imzalayıb. Ölkələrimiz arasında 2025-ci ilədək sosial-iqtisadi əməkdaşlıq haqqında razılaşma əldə olunub. Azərbaycan Milli Elmlər Akademiyası Azərbaycan Respublikası Prezidenti yanında Elmin İnkişaf Fondu ilə Belarus Akademiyası Belarus Fundamental Tədqiqatlar Fondu arasında sazişi Akademik Akif Əlizadə və Belarus Elmlər Akademiyası Rəisət Heyətinin sədri Akademik Vladimir Gusakov imzalayıb. Ötən həftə həm də Minsk şəhərində Azərbaycan və Belarus respublikaları arasında innovasiya və elm üzrə birgə layihələrin dövlətlərarası işçi qrupunun 3-cü iclası keçirilib. Tədbirdə ölkəmizdə Azərbaycan Milli Elmlər Akademiyası Fizika İnstitutunun direktoru, Birləşmiş Nüvə Tədqiqatları İnstitutunda Respublikamızın tam səlahiyyətli nümayəndəsi AMEA-nın müxbir üzvü Nazim Məmmədovun rəhbərliyi etdiyi nümayəndə heyəti təmsil edib. Tədbirdə həmçinin Belarusun ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Gennadi Akhramovich, Milli Elmlər Akademiyası Rəsət Heyəti Aparatının Beynəlxalq Əlaqələr İdarəsinin rəis müavini Zərifə Əliyeva və digərləri iştirak edib. İclasda iki ölkənin iqtisadi maraqlarını əhatə edən birgə innovativ layihələrin həyata keçirilməsi və innovativ məhsulların istehsalının təşkili kompleks istiqamətlər üzrə təhlil olunub. Tədbirdə AMEA-nın müxbir üzvü Nazim Məmmədov çıxış edərək Azərbaycan Milli Elmlər Akademiyası ilə Belarus Milli Elmlər Akademiyası institutları arası birgə layihələr haqqında məlumat verib. Beynəlxalq Əlaqələr İdarəsinin rəis müavini Zərifə Əliyeva hər iki ölkənin elmi qurumları arasında əlaqələrdən danışıb. İclasda Azərbaycan və Belarus Elmlər Akademiyaları həmçinin elmi fondlar arasında imzalanmış sazişin gələcək əməkdaşlığa geniş imkanlar yaradacağı qeyd edilib. Gənc tədqiqatçıların innovativ layihələrə cəlb edilməsi və digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Nigar Abbasova, Sənan Salmanov, Elm TV.